Spontaneous Jewish Community of Azerbaijan. Hürmetli Sadaret, hürmetli konferans iştirakçıları, bu günleri mən deyərdim ki, böyük bir gurur hissiyle, böyük bir bayramın içindeyiz biz. O bayram, Azerbaycan Respublikasının bugünkü həqiqətlərinin təntənəsi bayramıdır. Ona görə də belə bayramlar mütəmadi olaraq keçirilməlidir. Bizdə bir bayram var, adına da Simchat Torah deyirlər. Yəni ki, Tövratın illik sikli qutarır. Və 5 dəqiqədən sonra biz yenidən həmən Tövratı oxumağa başlayırıq. Bu, ona dəlalət eləyir ki, belə görüşlər Azərbaycanın bugünkü həqiqətlərini dünyaya tanıtmaq üçün vacibdir və labüddür. Şeyx Həzrətləri başda möhtərəm prezident olmaqla belə görüşlərin belə yüksək səviyyədə təşkilatı üçün sizə minnətdarlığımı bildirmək istəyirəm. Burada deməli şiri-şiri Şankarın xüsusi nümayəndəsi çıxış elədi. Mən hələ onun çıxışını Bakıdan xatırlayıram. O, öz çıxışında qeyd elədi ki, bütün bunlar hamısı yaxşıdır. İnsanların biri-birinə ehtiyacı var. O ehtiyacı ödəmək üçün və insanlar birinci növbədə özlərindən başlamalıdırlar. Çünki insanların faciəsi ondadır ki, onlar öz xislətləri ilə bacara bilmirlər. Gəlin biz də bu insanları sevməyi birinci özümüzdən başlayaq. Bir nəfər Allah-u Teala'dan xaiş eləyir ki, ey Xudavəndi aləm, mənə səbir ver. Xudavəndi aləm ona dərd verir. Sonra xaiş eləyir ki, ey Xudavəndi aləm, mənə ümid ver, bir dənə də dərd üstündən verir. Axırda nə istəyirsə Xudavəndi aləm hamısının əksinə verir. Deyir, ey Xudavəndi aləm, heç nə istəmirəm. Mənə sevgi ver. O sevgidən ki, sən ki insanları o qədər sevirsən, mənə də o sevgidən ver ki, mən də insanları sənin kimi sevə bilim. Budur, bugünkü təntənənin əsas meyarı, əsas məğzi. Biz insanları sevməyi bacarmalıyıq. Allah-u Teala insanları xəlq eləyəndə deyir ki, ey Adəm övladı, mən sizə vacib olan hər şeyi yaratdım və sizi isə özüm üçün yaratmışam, özüm üçün. Və özümə məxsus yaratmışam. Siz bir-birinizə hörmət etməyəndə, deməli, mənə hörmət etmirsiniz. Ona görə də mən bir misalı Azərbaycan multikulturalizmi haqqında olmuş bir misalı sizə söyləyim. Deməli, Azərbaycanda yəhudilərin yuyat yeri yox idi. Və biz Şeyx Həzrətlərinlə İngiltərəyə gedəndə yolda dedim ki, Şeyx Həzrətləri, belə bir fikrim var. Dedi, hə, lap hə, la, yaxşı. Sonra üstündən nə qədər keçdi, bir aydan sonra. Dedi, sən, axı, belə bir şey demişdin, nə oldu ona? Dedim, Şeyx Həzrətləri, hər şey hazırdır.
yer almışam. Proyekt var. İsmet değeri de var. Dedi han o İsmet değeri? Mübariz müəllim de kollamıştı İsmet Hanı. Dedim budur. Baktı dedi 30% mənimdir. İnan Allah'a ki fikirləşdim ki aya bu doğrudan da budur bizdə həyat tərzi. Başa düşürsünüzmü? Əgər Vladika'la bir həftə görüşməsək deyirik ki что-то вот мы грех на душу берём. Давно не общаемся. И ümumiyyətlə hamından Hacı Salman yadınızda da Amerikanlarla gəlmişdim. Qollarını açdı, dedi ki, qardaş, çoxdandır səni görmürəm. Budur bizim həyat tərzimiz. Bizə ayrı şey lazım deyil. Allah-u Teala bizlərdə müdriklər deyirlər ki, xoşbaxt o kəslərdir ki, evində xoşbaxtdır. Biz Azərbaycanın xoşbaxtlığı uğrunda mübarizə aparacaq, Azərbaycanın xoşbaxtlığı uğrunda əlimizdən gələn edəcəyik. Allah bu qara bulutları Azərbaycanın üstündən yox eləyərək daha bir də balalarımız güllə qarşısında durmasınlar. Amma bəd günlərdə də Azərbaycanda yaşayan bütün xalqlar Azərbaycanla bir yerdədir. Mənə deyəndə ki, sən ki Azərbaycanlı döyürsən, niyə müdafiə eləyirsən Azərbaycanı? Dedim, mən Azərbaycanlıyam, amma Yahudi əsilli Azərbaycanlıyam. Ona görə də 17.000 kilometrdən mən Azərbaycanı müdafiə ona görə eləyirəm ki, siz bugünkü işinizlə Azərbaycanda müharibəni qızışdırırsınız. Ona görə də budur mənim marağım və sizin marağınız nədir? Ona görə də Allah-u Teala hamınıza xoş günlər qismət eləsin. Allah-u Teala elə eləsin ki, bundan sonra da Şeyh Həzrətlərimiz bundan da mötəbər görüşlər təşkil eləsin. Həmişə də necə ki bizim üçün aqsaqqaldır. Bundan sonra da Allah-u Teala İbrahim Peyğəmbər ömrü bəxş eləyib, həmişə də bizim üçün aqsaqqal qalacaqdır. Sağ olun. Sağ olun, Melih müəllim. Before giving the floor to our next speaker, I would like to bring to your attention some information about the Catholic living in Azerbaijan. Catholic Church goes its history to the beginning of the 19th century. At the beginning of the 20th century, there were built some Catholic church in Azerbaijan. However, in the 30s, of the 20th century, it was destroyed by the Soviet rulers. Recently, in 2008, by the financial support of the state, new Catholic church was built in Azerbaijan. And now I would like to give floor to head of the Catholic Church community of Azerbaijan, Bishop Vladimir Fekete. Çok sağ olun, hürmetli Çafarov, hürmetli Sheikhul-Islam, Allahshukur Pashazade, liebe Kollegen und Kolleginnen da und Konferenzteilnehmer. In meinem kurzen Beitrag möchte ich Ihnen über meine Erfahrung in Azerbaijan erzählen und für die Diskussion drei Bedingungen anbieten, die ich für wichtige halte, um den interreligiösen und der interkulturellen Dialog zur Zusammenarbeit und zu verbessern. Wir haben schon gehört, die katholische Kirche in Aserbaidschan ist eine der Minderheitenkirchen. Zusammen mit der brüderlichen russisch-orthodoxen Kirche, mit mehreren protestantischen Konfessionen und der jüdischen Gemeinde bilden wir mehrere kleine Gemeinden in überwiegend muslimische Aserbaidschan. Die Präsenz verschiedener Religionen in Aserbaidschan ist nicht neu. Über Jahrhunderte lebten Vertreter von drei abrahamischen Religionen in friedlichem Zueinander in Aserbaidschan.
Sie haben ihre besondere Art von Beziehungen auf individueller und auch Ebene und zwischen ihren Gemeinschaften geschaffen, die auf zwei sich ergänzenden Einstellungen beruhen. Die erste ist das Selbstwertgefühl und der Stolz auf ihren eigenen religiösen Glauben und seine Traditionen, die ebenso wie Ausdruck der Wahrheit sind. Die zweite Einstellung ist der Respekt und die positive Wertschätzung gegenüber allem, was in anderen Religionen wahr und richtig ist. Diese beiden Einstellungen sind meiner Meinung nach die Grundlage für Harmonie und gute nachbarschaftliche Beziehungen zwischen den Religionen. Wir haben schon gehört, dass Aserbaidschan ist ein säkulares, demokratisches Land, in dem die Religion vom Staat getrennt ist. Laut der Verfassung hat jeder Bürger das Recht, die Religion zu wählen, die er bekennen möchte, aber auch das Recht, ohne religiöse Überzeugung zu leben. Niemand darf andere dazu zwingen, nach religiösem Glauben zu leben oder auf ihre Religion zu verzichten. Unser Staatspräsident, Herr Ilham Aliyev, und die Regierung der Republik Aserbaidschan schätzen die positiven Auswirkungen der Religion und der traditionellen moralischen Werte auf die Gesellschaft und sind bemüht, Räume zu schaffen, in denen sich die Menschen frei fühlen können, um ihre religiösen Bedürfnisse zu erfüllen. Ich betrachte diese Position als einen wichtigen Grundsatz des Staates. Das derzeitige soziale Lebensmodell in Aserbaidschan hilft religiösen Minderheiten in ihrer Entwicklung und religiöse Minderheiten werden auf natürliche Weise zu Trägern und Bewahrern traditioneller und moralischer Werte in der Gesellschaft und tragen zu ihrer harmonischen Entwicklung bei. Meine sehr geehrten Damen und Herren, lassen Sie mich zum Schluss meiner Rede drei wichtige Bedingungen wiederholen, die ich für wichtige halte, um den interreligiösen und der interkulturellen Dialog zur Zusammenarbeit zu verbessern. Erstens, helfen die religiösen Gruppen dabei, in ihrem Selbstwertgefühl zu wachsen und ihre eigenen Werte positiv zu schätzen. Zweitens, müssen alle religiösen Gemeinschaften und Einzelpersonen lernen, den religiösen Glauben anderer zu respektieren und dazu schätzen, was in ihnen wahr und richtig ist. Und schließlich drittens müssen die religiösen Minderheiten faire Bedingungen für ihr Leben erhalten, die es ihnen ermöglichen, die Gesellschaft mit ihren positiven traditionellen moralischen Werten zu bereichern. Während die erste beiden Bedingungen von den Religionsgemeinschaften selbst und insbesondere von ihren Führern geschaffen werden müssen, hängt die dritte Bedingung vor allem von der politischen Entscheidung der Regierung ab. Ich glaube, dass das, was in Aserbaidschan seit Jahrhunderten mit Gottes Hilfe möglich ist, auch in anderen Ländern eine positive Erfahrung sein kann. Und ich möchte, dass diese Konferenz anbieten für alle schöne Möglichkeit, dieses Beispiel vom Aserbaidschan zu lernen. Vielen Dank für Ihre Aufmerksamkeit. Vielen Dank, Bischof Vladimir Fekete. Our next speaker is Bishop Seraphim, representative of Patriarchal Eparchy of all Belarus. Please. Уважаемый господин Шейх-ул-Ислам, Аллахшукур, Пашазаде, уважаемые организаторы, участники нашей встречи, разрешите мне огласить послание митрополита Минского Павла, патриаршего экзарха всей Беларуси. Дорогие друзья, сердечно приветствую всех вас, участников международного форума, проводимого под эгидой Бакинского международного центра межрелигиозного и межцивилизационного сотрудничества.
Искренне благодарю организаторов форума за их многочисленные инициативы в поддержку диалога народов, религий и культур. Убежден, что межэтнический и межрелигиозный мир является фундаментальной ценностью человечества. Мир – это величайшая святыня, которую мы призваны трепетно хранить и беречь, дабы передать грядущим поколениям. Верность евангельскому идеалу миротворчества всегда была и остается краеугольным камнем внешней деятельности Белорусской Православной Церкви. Белорусская земля на протяжении долгого времени становилась ареной войн, смут и столкновений на почве противоборствующих интересов. Белорусский народ закален испытаниями и знает цену миру. Именно поэтому мы последовательно выступаем против любых попыток посеять вражду и ненависть между людьми. Прошу переводчиков перейти к последнему абзацу. Вновь выражаю признательность всем, благодаря кому проведение этого представительного форума в столице Германии стало возможным. Желаю участникам форума плодотворной работы и благословенных успехов во всех добрых и созидательных начинаниях. С глубоким уважением, Павел, митрополит Минский, Изяславский, патриарший экзарх всея Беларуси. Спасибо за внимание. Большое спасибо, епископ Серафим. Now our last speaker is Robert Mobile. First of all, I would like, using this opportunity, to give you some brief information about the history of Alban Christian Church in Azerbaijan. Albania was a medieval state which came into existence at the beginning of our century, and it mostly was located in the territory of Azerbaijan. And Albanian were the people who were among the first who adopted Christianity. And it is considered to be one of the ancient Eastern religious communities. And it was autocephaly Christian church. And their autocephality lasted until the beginning of the 19th century, when in 1836, by the order of the Russian Tsar, the autocephaly nature of the Albanian church was eliminated, and it was given to Armenian church. Since then, Albanian people fighted to restore the autocephaly nature of their church, and now descendant of Albanian Udi people, and we will hear representative of Albanian Udi church, Robert Mobili. He will tell us about the history of autocephaly. And I would like to tell you that Azerbaijani government is doing its best to restore the autocephaly nature of Albanian church. Now, the floor is given to Robert Mobili, who is the head of the Albanian Udi Christian Church. Çok sağ olun, hörmətli Şeyh Hazretleri. Hörmətli konferans iştirakçıları, hörmətli burada iştirak edən din xadimləri, xanımlar və cənablar. Для меня высокая честь выступить в столь высоком форуме и представить Албано-Удинскую христианскую общину Азербайджана. Поликонфессиональным или полиэтническим Азербайджаном издревле был страна Кавказская Албания. Иудины являются одним из представителей этого народа. Когда я выступаю и представляю иудинскую общину, мне всегда сложно бывает в конце вложиться во времени. Но с одной стороны, я могу подытожить. Когда сегодня в форуме конференции тема нашего доклада был мультикультурализм, толерантность азербайджанского народа, были только теоретические подходы. Давайте сделаем практический подход к теме мультикультурализма, теме толерантности азербайджанского народа. Вот мы, пожалуйста, удины. Это яркий пример
толерантность азербайджанского народа. Это мультикультуральная среда Азербайджана. Посмотрим вопрос, задаем, как это этнос, издревле, проживая на территории исторической родины Азербайджана, сохранил культуру, традицию, этнографию и все обычаи, и самое главное, верность христианству Албанской автокефальной церкви. Какая сила сохранила? Это именно толерантность азербайджанского народа. Бывают очень странные вопросы, как это этнос тысячелетиями проживает на исторической родине и проживает на равнинной части, наука ее не принимает, потому что маленькие этносы в равнинной части ассимилируются, но народ сохранился. Народ сохранил не только язык, культуру, язык сохранил в окружении ислама верность христианству. Вот феномен, феномен изучения этого этноса. Нас сохранил что? Нас сохранил единственное – это общение, это общая философия азербайджанства. Это наш Карабах, это наш Ширван, это наш Чеки, это наш Нахчеван. Вот какая сила. Еще какая сила нас сохранил? Это Тора, это Библия, это Коран. Эта религия является историей для Кавказа. Самая древняя мечеть где? В Азербайджане. Самая древняя церковь где находится? Мать церкви Восточной, в Азербайджане. Это апостольская церковь, связанная с апостолом Варфоломея. И иудины верность сохранили на сегодня. И вот эта линия, тонкая линия между Торой, Библией и Кораном проходит не только через конфессии этих наших народов, она проходит через сердце, через каждого народа, каждого жителя Азербайджана. Вот эта великая сила, которая на сегодня сохранила нас. Это прекрасная среда. Это народ, который на сегодня сохранился. Нас сохранила еще другая сила. Удины уже в VI веке имели свою Библию. Разве это не большая сила? На родном языке мы имели Библию. Большая сила, которую на сегодня сохранила. И переводом этой Библии занимается, учитывая то, что я выступаю в Германии, это профессора федеральной земли Мюнхена, это профессора, как Вольфен Шульц, как Гипперт, которые перевели Палимпсест, который была находка на Синае, один из переводчиков, который я с ним, кстати, переписываюсь на своем родном языке. Вот немецкие ученые представляют. Даже в XIX веке, когда первая история удинского языка опять была написана лингвистами из Айсберга, с земли Мюнхена, это Дир, это Шифнер, известный немецкий ученый. Вот что нас связывает. И на сегодня удины на самом деле представлен народом, который феноменально сохранился. Были катаклизмы в истории христианства, особенно для удин. Когда нашу родную церковь передали в чужую армянскую церковь, когда наша церковь была в подчинении Чмиадина, что делать удинам, чтобы сохраниться? Это был очень сложный этап в истории. У нас были несколько вариантов. Часть принял ислам, часть полностью ассимилировался в армян в Карабахе. Но часть удин, которые сейчас проживают компактно на территории Кабалы, нашел другой путь. Они отказались от родной церкви. Они не пошли в церковь. Исповедовались дома. Этим и сохранились. Вот история моего народа. И сегодня мы на пути возрождения Албанской церкви. Нас сегодня поддерживают не только простые граждане. Нас поддерживает сегодня мусульманский мир. Окружение мусульманский мир поддерживает восстановление нашей церкви. Я, пользуясь моментом, хотел поблагодарить Шейх-ислама, потому что всегда мы на всех форумах, встречах, я представляю удин. Представляете, регион, где я проживаю, самые высокие награды имеет представитель удин. Я награжден самыми высокими наградами. Орден Славы, орден, кстати, президента, который непосредственно меня наградил, и другими высокими наградами. Это маленький народ имеет свою ценность. Это самородок, который феноменально сохранил сегодня культуру, традицию. Именно среда, именно толерантность азербайджанский народ. И сегодня, буквально полгода нам назад, нам представил азербайджанский художник прекрасный дом, усадьбу удинского священнослужителя. Знак его реставрации был дар передан нам.
Вот таких примеров очень много. Я не хочу много времени отнимать. Я могу полчаса пример привести, как азербайджанский народ представляет в этом, в контексте мультикультурализма яркими примерами. И Удины сегодня является ярким примером именно той модели, которую Азербайджан сейчас представлен в Европе. Спасибо за внимание. We approach to the end, to the final stage of the conference, and I would like to give floor to Mr. Hans Eberhard Schleyer, chairman of the German-Azerbaijani Forum, co-organizer of the conference. Muslim Board, chairman of the Supreme Religious Council of the Peoples of Caucasus. Bismillah ar-Rahman ar-Rahim. Hörmətli konferans iştirakçıları, mən Almanya torpağında keçirilən bugünkü dəyərli tədbirə, onun yüksək səviyyədə reallaşmasına verilən dəstəyə görə Almanya dövlətinə, federal hökumətinə, Alman xalqına dərin minnətdarlığımı bildirir. Beynəlxalq konferansın təşəbbüskarı olan Almanya-Azərbaycan Forumuna, Berlin Mədəni Diplomatiya Akademiyasına və təşkilatı yardımına görə Azərbaycan Respublikası dini qurumlarla iş üzrə dövlət komitəsinə, ölkəmizin Almanya Federativ Respublikasındakı səfirliyinə bir daha səmimi təşəkkürlərimi bildirmək istərdim. İnşallah bu forum Almanya və Azərbaycan ictimaiyyətləri arasında səmimi münasibətlərin daha da dərinləşməsinə, ölkələrimiz və xalqlarımız arasında qarşılıq əlaqələrin daha da inkişaf etməsinə rəvac verəcəkdir inşallah. Hörmətli konferans iştirakçıları, sizin aranızda Azərbaycanı ziyarət etmişlər vardır. Sizlərin ölkəmizdə şahid olduğunuz tərəqqi, həyatın bütün sahələrində, uğurlarımızın təməlində, milliyyətindən, dinindən asılı olmayaraq, hər bir Azərbaycan vətəndaşının prezidenti olduğunu bəyan etmiş dövlət rəhbərimizin fəaliyyəti, müxtəlif mədəniyyət daşıyıcısı olan vətəndaşlarımızın bir ailə kimi yaşaması, milli mənəvi və ümumbəşəri humanist dəyərlərə ehtiram bəsləməyimiz, xalqımızın bütün dünyada hər zaman sülh və anlaşma tərəfdarı kimi çıxış etməsi durur. Bu, bizim bugünkü və gələcək uğurlarımızın açarıdır. Azərbaycan müxtəlif sivilizasiyalar arasında tarixən oynadığı mənəvi körpü rolunu dövlət başçımızın təşəbbüs və səyləri sayəsində bugün də layiqli şəkildə davam etdirir. Ucaq Xaliqin adam övlədinə ən böyük tövsiyəsi ondan ibarətdir ki, insanlar bir-birinə qarşılıq, hörmət və ehtiram ruhunda yaşasınlar. Bugün burada Azərbaycandakı qeyri-İslam dini icma rəhbərləri bizimlə birgə iştirak edirlər. Azərbaycanda müxtəlif din mənsubları olan qardaşlarımızla tədbir və mərasimlərdə hər zaman bərabər iştirak etmək ənənəmiz olduqca dəyərlidir. Azərbaycanda müxtəlif dini mənsubiyyətin malik vətəndaşlar dövlətin diqqətini, maddi və mənəvi qayğısını, himayəsini eyni dərəcədə üzərlərində hiss edirlər. Məscid, kilsə, sinagog və digər dini məbədlər dövlətimizin dəstəyi ilə təmir bərpa olunur, yeniləri inşa edilir. Dövlət rəhbərimiz müxtəlif dini ibadətgahları bayram və mərasimlər zamanı ziyarət edir, dini icmaların istək və arzularına qayğı ilə yanaşır. Azərbaycan dünyada nadir məkandır ki, dini və məzhəb ayrı-seçkiliyinə yol verilmir. Burada şiələr və sünnilər eyni məsciddə bərabər namaz qılırlar. Bu, bizim həyat tərzimizdir. Möhtərəm konferans iştirakçıları, bugün dünyada dini və milli zəmində ekstremizm və terror halları, ksenofobiya, islamofobiya, antisemitizm, radikalizm təzahürləri heç şübhəsiz ki, dinlər arası və millətlər arası diyaloga ciddi zərbə vurur.
Radikallaşmaya karşı mübarizede en yaxşı vasitə dinler arası diyalog, sivilizasiyalar arası əməkdaşlıqdır. Bütün səmavi dinler bəşərə sülh, əminamanlıq, qarşılıq anlaşma, qardaşlıq, mərhəmət ideyalarını təlqin edir. Müqəddəs Qur'an-ı Kerimdə buyurulur, Auzu billahi mineşşeytanirracim, Bismillahirrahmanirrahim. Ya eyyühen nasi, inna khalaqnakum min zekerin ve unfa ve cealnakum şuuban ve qabaila litaarafu. Ey insanlar, biz sizi bir kişi ve bir kadından yarattık. Sonra birbirinizi tanıyasınız, öğrenesiniz diye sizi halklara ve kabilelere ayırdık. Bəli, multikulturalizm dünyanın kurtuluş modelidir ve ulu yaradanın bizlere buyurduklarına uygun yaşam tərzidir. Tarih boyu şərq ile qərb arasında körpü olmuş Azerbaycan dövləti bugün dövlət başımızın global milçesi sayesinde dünyada gedən proseslere özel değerli töhfəsini multikulturalizmin real modelini təqdim edir. Əminəm ki, bugünkü forum dünyada sülhün, əminəmanlığın, multikulturalizmin, mədəniyyətlər, dinlər və sivilizasiyalar arasında əlaqələrin möhkəmlənməsinə öz layiqli tövbəsini verəcək, diyalogdan real əməkdaşlıq müstəvisinə keçidi təmin edəcəkdir inşallah. Mötəbər tədbirdə müxtəlif dini konfesiyaları təmsil edən dəyərli şəxsiyyətlərə şəxsiyyətlərlə birlikdə olmaq, fikir mübadiləsi aparmaq olduqca xoşdur. Bugünkü konferansımıza təşrif buyurmuş qonaqların coğrafiyası olduqca genişdir. İSESKO'nun baş direktoru Cənab Tüvecir Həzrətləri, İRSİKA'nın təşkilatının baş direktoru Xalid Erin, Kaysit Beynəlxalq Dinlər Arası və Mədəniyyətlər Arası Diyalog Mərkəzinin baş direktoru Fəhd İbni Əbu Nasir Həzrətləri, Türkiyə Diyanət Başkanı Mufti Ali Erbaş'ın nümayəndəsinin, bütün Afrika Patriarchı II. Teodorus'un, Tunis'in ex-prezidenti Cənab Marzuki'nin və onlarla digər yüksək səviyyəli qonaqlarımızın bu tədbirdə iştirakı bizim üçün böyük önəm daşıyır. Burada iştirak edən siyasi, ictimai və din xadimlərinə, habilə təşkilatçılara, Almanya-Azərbaycan forumuna, Berlin Mədəni Diplomatiya Akademiyasına, təşkil və təşkilatı yardımına görə Azərbaycan Respublikası dini qurumlarla iş üzrə dövlət komitəsinə, ölkəmizin Almanya Federativ Respublikasındakı səfirliyinə fəaliyyətlərində və xeyrixah əməllərində ulu tanrıdan uğurlar diləyirəm. Əminəm ki, Berlin konferansının yekül sənədində əksini tapacaq dəyərli fikirlər dünyamızda sülh və əminamanlığın daha artıq bərqərarına xidmət edəcəkdir inşallah. Dini lider olaraq mən Berlində keçirilən bugünkü tədbiri ürəkdən təqdir edir. Onun xoş amal və niyyətlərinin həyata keçirməsini uca yaradandan təvəqqə edirəm. Ulu Rəbbimiz dünyamızı hifz etsin. Amin. Assalamu aleykum və rəhmətullahi və bərəkatuhu. Ladies and gentlemen, dear friends, now we have to adopt the final document related to the conference titled From Interfaith and Inter-Civilizational Dialogue to Cooperation. We have prepared a text of this final document. I would like to give the floor to Mr. Sabir Hasanli, Deputy Chairman of the Caucasian Muslim Board, please. Berlin bəyannaməsi 19 noyabr 2018-ci il tarixində müxtəlif ölkələrin dövlət, ictimaiyyət, elm və din xadimlərinin, beynəlxalq təşkilatların rəhbərlərinin iştirakı ilə Almanya Federativ Respublikasının paytaxtı Berlin şəhərində
Dinlər və Sivilizasiyalar Arası Diyalogdan Əməkdaşlığa Doğru adlı beynəlxalq konfransın iştirakçıları, Mədəniyyət və Dinlər Arası Diyalogun milli mədəni dəyərlərin və ənənələrin qorunmasına xüsusi önəm verən Almanya Federativ Respublikası və Azərbaycan Respublikasından olan həm iştirakçılar, təşkilatçılar tərəfindən tədbirə göstərilən diqqət və dəstəyi yüksək qiymətləndirərək konfransın həm təşkilatçıları Bakı Beynəlxalq Dinlər və Sivilizasiyalar Arası Əməkdaşlıq Mərkəzinə, Azərbaycan Respublikasının Almanya Federativ Respublikasındakı səfirliyinə, Almanya-Azərbaycan Forumuna və Berlin Mədəni Diplomatiya Akademiyasına tədbirin yüksək səviyyədə təşkilinə görə minnətdarlığını bildirərək, qarşılıqlı etimad və anlaşma mühitində mədəni müxtəlifliyin, mədəniyyətlər və dinlər arası diyaloqun və bununla bağlı beynəlxalq əməkdaşlığın təşviq edilməsinin sülh və təhlükəsizliyin əsas təminatı kimi çıxış etdiyini vurğulayaraq və bu istiqamətdə səylərin artırılmasının vacibliyini qeyd edərək, ayrı seçkiliyin, ksenofobiyanın, terrorizmin, aqressiv separatizmin, ekstremizmin, eləcə də milli, dini və etnik zəmində dözümsüzlüyün artması, qaçqınların, məcburi köçkünlərin və miqrantların humanitar fəlakət həddinə çatmış kütləvi axını, habelə terrorçu və separatçı qruplaşmalar tərəfindən dini, mədəni və tarixi sərvətlərin, abidələrin və məbədlərin dağıdılması ilə bağlı öz dərin narahatçılığını ifadə edərək, özündə bəşəri dəyərlərə əks etdirən ənənəvi dinlərin dünya sivilizasiyalarına, mədəniyyətinə və irsinə əvəz olunmaz töhfə verdiklərini, humanizmin təbliğinə, sülhün və ədalətin bərqərar edilməsinə xidmət etdiklərini xüsusi vurğulayaraq, davamlı inkişafa, əminamanlığa, sabitlik və təhlükəsizliyə əsas maniyə olan silahlı münaqişələrə son qoymaq naminə beynəlxalq birlik tərəfindən səylərin gücləndirilməsinin zərurətini bildirərək, dövlətləri, Birləşmiş Millətlər Təşkilatı və digər beynəlxalq və regional təşkilatları, eləcə də dini liderləri, mədəniyyətlər və dinlər arası diyaloqun və qarşılıqlı anlaşmanın təşviq olunmasının davam etdirilməsinə və bu sahədə əməkdaşlığın genişləndirilməsinə, dini, milli və etnik zəmində zorakılıq hallarına rəvac verən və zərərli ideologiyalara əsaslanan təbliğatın qarşısının alınmasında əməkdaşlığın artırılmasına, geniş diyaloqun davam etdirilməsinə və maarifçiliyin gücləndirilməsinə, siyasi motivlər daşıyan və məqsəd yönlü qızışdırılan ksenofobiya, antisemitizm və islamofobiyanın habelə dinin adından sui-istifadə etməklə terrorizmin və insanlıq əleyhinə cinayətlərin törədilməsinin qarşısının alınması üçün təsirli tədbirlər görməyə, Birləşmiş Millətlər Təşkilatının nizamnaməsinə və beynəlxalq hüququn hamılıqla tanınmış prinsip və normalarına, xüsusilə dövlətlərin suveren bərabərliyi, ərazi bütövlüyü və sərhədlərinin toxunulmazlığı prinsiplərinə sadiqliklərini təsdiq etməklə dünyanın bir çox bölgələrində, o cümlədən Yaxın Şərqdə, Fələstində, Suriyada davam edən münaqişələrin, eləcə də Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə tezliklə həll olunmasına töhfə verməyə, Birləşmiş Millətlər Təşkilatının mərkəzi əlaqələndirici rolu vasitəsilə beynəlxalq sabitlik və təhlükəsizliyə qarşı olan çağırış və təhdidlərlə mübarizə, o cümlədən münaqişələrin yaranmasının, qaçqın, məcburi köçkünlərin və miqrantların axınına səbəb olan terrorizmin, aqressiv separatizmin, ekstremizmin qarşısının alınması sahəsində səmərəli fəaliyyətin
aparılması üçün səylərin birləşdirilməsinə çağırırlar. Berlin şəhəri 19 noyabr 2018-ci il. We would be very glad to hear some suggestions related to the final declaration. Now I would like to invite you on behalf of the organizers to the reception, which will be take place here at 8 p.m. Thank you very much. Thank you for coming. And we would wish you all the best. And we hope to see you again in the next conferences.